Bütün bölgələrdə olduğu kimi ümummilli lider Heydər Əliyevin əziz xatirəsi ölkənin cənubunda da ehtiramla anılıb. Keçirilən anım mərasimlərində dahi rəhbərin müasir Azərbaycan dövlətinin qurulması istiqamətində atdığı tarixi addımlardan danışılıb. Salyanda səhər saatlarından başlanan anım tədbirində rayon icra hakimiyyətinin nümayəndələri, hüquq mühafizə orqanları, minlərlə rayon sakini Ulu Öndər Heydər Əliyevin şəhərin mərkəzində ucaldılmış abidəsi önünə gəliblər. Salyanlılar abidə önünə gül dəstələri düzməklə ümummilli liderin əziz xatirəsini dərin ehtiramla yad ediblər. Tədbirdə Ulu Öndər Heydər Əliyevin Azərbaycanın dövlət müstəqilliyinin qazanılmasında və möhkəmləndirilməsində müstəsna rolundan danışıblar. Milli lider Heydər Əliyevin vəfatının 14-cü il dönümü Cəlilabad rayonunda da ictimaiyyətin çoxsaylı nümayəndələrinin iştirakı ilə ehtiramla anılıb. Ümumxalq Hüzn Günündə rayon icra hakimiyyətinin başçısı, hüquq mühafizə orqanlarının rəhbərləri, təhsil, səhiyyə, mədəniyyət işçiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Səhər saatlarından başlayaraq minlərlə Cəlilabadlı milli liderin adını daşıyan parka axın edərək Ulu Öndərin abidəsi önünə tər qərənfillər düzüblər. Dərin ehtiramlarını bildiriblər. Anım günündə müasir Azərbaycanın qurucusu Heydər Əliyevin əziz xatirəsi hər bir Cəlilabadlının yaddaşında bir daha canlanıb.